Gün açılacak ki Nowruz bayramını bir dəfə mən gələcəm Şuşada keçirdəcəyik. Ki o bir sil gələcəm Laçında. O bir sil Kəlbəcərdə. O bir sil Ağdamda. O bir sil Füzulidə. O bir sil Cəbrayildə. Lənkilanda. Qubaqlıda. 2004-cü ildən başlayaraq hər il mən Azərbaycan xalqını Nowruz bayramı ilə təbrik edərkən deyirdim ki, biz öz doğma torpaqlarımıza qayıdacağıq. Deyirdim ki, biz ölkəmizin ərazi bütövlüyünü bərpa edəcəyik. Deyirdim ki, biz Nowruz bayramını bizim Qarabağ torpağımızda torpaqlar azad olunandan sonra qeyd edəcəyik. Dostlarımız, seyir seyir.